Prezident İlham Əliyevin təsdiq etdiyi plana əsasən, Azərbaycan və Türkiyə hərbi qulluqçularının iştirakı ilə rabitə qoşunlarının birgə taktiki xüsusi təlimləri başlayıb. Təlimlər zamanı hərbi rabitəçilər təlim döyüş tapşırıqlarının yerinə yetirilməsi rayonlarına çıxarılaraq, vahid rabitə sisteminin təşkil edilməsi üzrə tapşırıqları yerinə yetirəcəklər. Müasir rabitə vasitələrinin və avtomatlaşdırılmış idarəetmə sistemlərinin tətbiqi ilə keçiriləcək təlimlərdə qoşunların qarşılıqlı fəaliyyətinin təşkili, səhra idarəetmə məntəqələrinin açılması və digər tədbirlər icra olunacaq. Təlimlər aprelin 8-nədək davam edəcək.